Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ATV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Teknofest Azərbaycanda nümayiş etdiriləcək iki Bayraktar Akıncı pilotsuz uçuş aparatı 2000 km qət edərək Bakıya gəldi. Bugün ikinci ixtisas qrupu üzrə ali təhsil məsələlərinə qəbul imtihanı keçirilir. 23.000-ə yaxın abituriyent biliyini sınayır. Ukraynada müharibənin 88-ci günündə ölkənin şərqində ağır döyüşlər gedir. Volodymyr Zelenski növbəti dəfə video müraciət etdi. Hindistan və Bangladeşdə daşqınlar 57 nəfərin həyatına son qoydu. Onlarla insan itkin düşdü. İndi isə təfərrüatı ilə ötən gün saat 16:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yelləcə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan və Türkiyə hərbçilərinin birgə təlimləri uğurla davam edir. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan və Türkiyə Silahlı Qüvvələrinin hərbçilərinin qardaş ölkənin Qars vilayətində Heydər Əliyev 2022 faktiki atış birgə quru təlimləri uğurla davam edir. Türkiyənin Milli Müdafiə Nazirliyinin rəsmi Twitter səhifəsində verilən məlumat tək millət, iki dövlət hashtag ilə paylaşılıb. Türkiyənin Tekirdağ əyalətinin Çorlu rayonundan səmaya qalxan Akıncı pilotsuz uçuş aparatları Gürcüstanı keçərək Bakıya inib. Bu barədə Türkiyənin Baykar şirkətinin Twitter hesabında məlumat yayılıb. Təxminən 2000 km məsafə qət edən Akıncılar 3 ölkəni keçərək uğurlu uçuş həyata keçirib. Təyyarələrdən sonra biz də tezliklə Teknofest Azərbaycana gələcəyik. Bunu isə Twitter hesabında Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlcuq Bayraktar yazıb. Birinci uçaq səhər getdi, ikinci yoldadır. Tezliklə biz də Teknofest Azərbaycana gələcəyik deyə o qeyd edib. Azərbaycanda səfərdə olan Gürcüstanın din xadimlərindən ibarət nümayəndə heyətinin işğaldan azad olunan ərazilərə səfəri davam edir. Hazırda qonaqlar Şuşadadırlar. Daha ətraflı bizlə birbaşa bağlantıda olan əməkdaşımız Pərviz İmranoğlu məlumat verəcək. Salam Pərviz. Hər vaxtınız xeyir olsun Alidə, sizi də tamaşaçılarımızı da Şuşa şəhərindən salamlayırıq. Bəli, Gürcüstandan gələn din xadimləri ötən gün Ağdam və Füzuli şəhərlərində oldular. Orada tarixi dini məkanlara baxış keçirdilər. Hazırda isə onların səfəri Şuşada davam edir. Elə səhər saatlarından başlayaraq onlar Şuşanın müxtəlif ərazilərində oldular. Hazırda isə qonaqlar Bülbülün ev muzeyindədirlər. 40 nəfərə yaxın qonaq səhər saatlarından qala divarlarını Natəvanın ev muzeyini eləcə də Natıvan bulağını və digər əraziləri ziyarət etdilər. Erməni vandalizmi ilə yerində tanış oldular. Hazırda isə Bülbülün ev muzeyindədirlər və bundan sonra isə digər ərazilərə baxış keçirəcəklər. Əlbəttə ki, səfərin məqsədi erməni vandalizmini, erməni vəhşiliklərini öz gözlərlə yerində görmək, onların dini, mədəni abidələrimizə qarşı törətdikləri vəhşilikləri öz gözlərlə görməkdir. Həmin səfər çərçivəsində gələn qonaqlardan biri də Mülkədar Hacıoğludur. Mülkədar müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük sizi Şuşada. Buyurun, dünən və bugünkü səfərlə bağlı təəssüratlarınızı işləyək. Sağ olun, təşəkkür edirəm. Biz Gürcüstan Müsəlmanlar İdarəsi, Gürcüstandakı Azərbaycan səfirinin təşkilatı ilə buraya səfərə gəlmişik, Qarabağa görməyə gəlmişik. Bu iki gün ərzində bir çox yerləri müşahidə elədik, gördük, baxdıq. Və nəzərimi çəkən xüsusi bir məsələyə qeyd eləmək istəyirəm burada. Mərdinli məscidində, məscidin kitabəsində belə bir Quran ayəsi yazılıb. İnnəmə yəmuru məsacid Allah mən əmənə billəh əl-əyə. Yəni bu ayə yazılıb. Ayədə deyilir ki, məscidləri o kəslər abad eləyər, abadlaşdırar ki, onlar Allaha iman eləyər və Allahdan qorxarlar. Həmin kitabəni o günə salıblar ki, güllüyünə. Ayəni əzvər bilməsən, onu oxumaq mümkün deyil. Həmin məscidin içərisinə taxil olduq.
İnanın. Şuşada hansı məqamlara rast gəldiniz? Şuşada rast gəldiyimiz məqamlar, həmçinin o da dağıdıblar. Gövhər Ağa məscidini dağıdıblar. Hər ikisini dağıdıblar. Amma indi artıq orada təmir olunur. Və biz bu saat Şuşada Bülbülün evindəyik. Son olaraq onu demək istəyirəm ki, Bülbülü mən sənsiz romansından tanımışam. Və indi demək istəyirəm ki, əziz Şuşa, nə sən bizsiz, nə biz sənsizik. Çox sağ olun. Təşəkkür edirik. Bəli, qeyd edim ki, qonaqların Şuşa səfəri gün ərzində davam edəcək və bu saatdan sonra onlar müxtəlif məkanlarda, məscidlərdə və Cıdır düzündə olacaqlar və sabah isə qonaqların Gəncə şəhərinə səfəri planlaşdırılır. Aldə Şuşadan bu qədər. Buyurun. Təşəkkür edirik Pərviz, ətraflı məlumata görə. Davam edirik. Ermənistanda hökumətin istefası tələbi ilə etiraz aksiyaları davam edir. Etirazçılar bu dəfə İrəvanın ayrı-ayrı hissələrində yolu bağlamağa cəhd göstəriblər. Ermənistanda radikal müxalifət qüvvələri yenə şəhərin Fransa meydanına toplaşıblar. Bu dəfə miting iştirakçılarına çağırışları Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin sabiq sədri Artur Vanetsyan edib. Vanetsyan bildirib ki, Ermənistan 4 ildən sonra yeni inqilabın astanasındadır. O ölkə əhalisinə, gənclərə, tələbələrə, ehtiyatda olan hərbçi dostlarına onlara qoşulmağa dəvət edib və Paşinyan hökumətinin sonu olduğunu deyib. Vanetsyan Nikol Paşinyanın baş nazirlik mandatı əlindən alındığını və Ermənistanın qeyri-legitim hökumət başçısı olduğunu diqqətə çatdırıb. Aksiyanın sonunda etirazçı qruplaşmalar hökumət binası istiqamətində Nikol Xain, Nikolsuz Ermənistan şüarları ilə etiraz yürüşü təşkil ediblər. Radikal müxalifətçilər İrəvan şəhərinin bir neçə yerində oturaq aksiya keçirərək yolu bağlamaq cəhdləri edib. Polislərin müdaxiləsindən sonra yol etirazçılardan təmizlənib. Hazırda İrəvanda ayrı-ayrı narazı kütlələr hadisələrin əsas mərkəzi ofisi hesab edilən Fransa meydanına doğru toplaşmağa başlayıblar. Hökumət isə qabaqcıl tədbirlər olaraq şəhərin əsas küçə və prospektlərinə polis qüvvələrini cəlb etməkdə davam edir. Aydın Eyvazov, Orxan Qasımlı, Röya Qarabağlı, AzTV Xəbər. Ukraynada müharibənin 88-ci günüdür. Ölkənin şərqində ağır döyüşlər davam edir. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski növbəti video müraciətini eləyib. Ukrayna prezidenti Volodymyr Zelenski ənənəvi video müraciətində göstərdikləri dəstəyə görə Avropa liderlərinə və Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden-ə minnətdarlığını bildirib. O, müharibədə yaşanan çətinliklərə baxmayaraq, Ukraynanın nəticədə qalib gələcəyini bildirib. Eyni zamanda Ukrayna lideri etiraf edib ki, Donbasda vəziyyət son dərəcə ağırdır. Rusiya ordusu Slavyansk və Severi Donetska hücum etməyə çalışır. Yeri gəlmişkən, rusiyalı hərbçilər Severi Donetska 4 istiqamətdə hücuma keçməyə çalışıblar. Bu arədə Lugansk Vilayət Dövlət Administrasiyasının rəhbəri Sergey Qaydayev məlumat verib. Onun sözlərinə görə yaşayış məhəllələri, artilleriya və mərmə ateşinə məruz qalıb. Nəticədə azı 7 yaşayış evinə ciddi ziyan dəyib. Zaporojiyada da mülki infrastruktur obyektləri ateşə tutulub. Hücum nəticəsində həlak olan və yaralıların olduğu bildirilir. Bu arada Polşa prezidenti Andrzej Duda Ukraynada səfərdədir. Onun bugün Ali Radada çıxışı gözlənilir. Andrzej Duda müharibə başlayandan Ukrayna parlamentində çıxış edəcək ilk xarici dövlət başçısı olacaq. Xavər Əliyeva, Ləman Təmirzadə, AzTV Xəbər. Fransanın cənub-şərqində turistləri daşıyan təyyarə qazaya uğrayıb. Hadisə nəticəsində azı 5 nəfər həlak olub. Əraziyə təcili yardım və xilasetmə briqadaları cəlb olunub. Qəzanın səbəbləri araşdırılır. Hindistan və Bangladeşdə daşqın və torpaq sürüşməsi dağıntılara səbəb olub. Təbii fəlakət 57 nəfərin həyatına son qoyub. Onlarla insan itkin düşüb. İtkin düşənlərin axtarışları isə davam etdirilir. Daşqının ortasında kömək gözləyən çox sayda insan xilas edilib. Hindistanda 700 min sakin təbii fəlakətdən zərər çəkib, 2,2 mindən çox kənd su altında qalıb, bir çox yaşayış məntəqələrinə quru yolla daxil olmaq mümkün deyil. İnsanlar müvəqqəti düşərgələrə köçürülüb. Davam edirik ki, Azərbaycanın ev sahibliyi etdiyi Teknofest festivalı mayın 26-sından 29-una qədər keçiriləcək. Artıq festivala sayılı günlər qalır. Hazırlıq işləri çərçivəsində festivala qatılacaq iştirakçılar Hacı Qabulda əl işlərini nümayiş etdirirlər. Daha ətraflı əməkdaşımız Niftulla Məmmədli birbaşa bağlantıda məlumat verəcək. Salam Niftulla, buyurun, eşidirik sizi. Gəl, gəl, gəl.
Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Hacı Qabul rayonunda planer müsabiqəsindəyik və bu müsabiqə çərçivəsində müxtəlif ali təhsil ocaqlarını təmsil edən 19 komanda iştirak edir. Bu komandalar hazırladığı puallarla müxtəlif tapşırıqlar icra edir və bu tapşırıqlar əsasında mükafatlandırılmalar, qaliblərə müxtəlif mükafatlar da gözləyir. Mən yanımızda müsahibim var. İstəyirdim daha ətraflı məlumatı o bizə çatdırsın. Milli Aviasiya Akademiyasının prorektoru Ədalət Səmədov yanımızdadır. Hər vaxtınız xeyir olsun, Ədalət müəllim. İstəyirdik müsabiqə ilə bağlı daha ətraflı məlumatları sizdən öyrənək. Təşəkkür edirəm. Bugün planer müsabiqəsi keçirilir. Texnofest yarışması ümumiyyətlə Azərbaycanda siz bilirsiniz ki, birinci dəfədir təşkil olunub və eyni zamanda həmin bu planer müsabiqəsi də ilk dəfə olaraq Texnofest yarışmasının çərçivəsində təşkil olunmuşdur. Deməli, bu yarışmada bayaq qeyd etdiyiniz kimi 19 komanda iştirak edir, 120-dən çox iştirakçı var və komandalar müxtəlif ali təhsil müəssisələrini təmsil edirlər və bu komandalar artıq keçən həftənin ayın 20-15-də ilkin sınaq uçuşlarında iştirak etmişlər. Həmin sınaq uçuşlarının nəticələrinə və bugünkü uçuşların nəticələrinə görə 3 qalib komanda seçiləcək. Onların təltif olunma təltifləri may ayının 28-də olacaq Texnofest çərçivəsində və komandaları qiymətləndirmək üçün xüsusi münsiflər heyəti var. Münsiflər heyəti 5 nəfərdən ibarətdir. Burada həm Milli Aviasiya Akademiyasının, həm nazirliklərin, müxtəlif qurumların mütəxəssisləri burada iştirak edirlər və eyni zamanda da qiymətləndirmə çox sərt qiymətləndirmədir. Burada bütün həm texniki tapşırıqdan tutmuş uçağın, pilotsuz uçuş aparatının, planerin missiyasının düzgün yerinə yetirilməsinə qədər burada hamısı yoxlanılır. Və ümumi qiymətləndirmə iki müsabiqənin nəticəsində olacaq. Eyni zamanda da hər bir komanda bu ümumi uçuş sınaqlarından və son final uçuşundan əvvəl onlar bu işə hazırlıqla bağlı xüsusi materiallar hazırlamış, video materiallar hazırlamış və onları təqdim etmişlər. Demək, münsiflər heyəti 3 meyyar əsasında, yəni bütün komandalar qiymətləndirəcək və ən yüksək bal olan birinci yer, ikinci və üçüncü yerləri, qalibləri olacaqlar. Demək, biz onu da qeyd etmək istəyirəm ki, planer müsabiqəsi, ümumiyyətlə, bu müsabiqənin keçirilməsi Milli Aviasiya Akademiyasına tapşırılmışdı. Yəni, Milli Aviasiya Akademiyası bu müsabiqənin üzrə tərəfdaşdı Texnofestin və burada əlbəttə ki, bu komandalar təkcə Milli Aviasiya Akademiyasının deyil, digər texniki universitetin tələbələri var burada. Neft və Sənaye Universitetinin, Bakı Ali Neft Məktəbinin, Xəzər Universitetinin də tələbələri, Sumqayıt Universitetinin tələbələri də burada iştirak edirlər. Və biz əlbəttə ki, bu müsabiqəyə çox böyük önəm veririk. Əsas məqsəd burada gənc mütəxəssislərin praktik bilik və bacarıqlara, yəni pilotsuz uçuş aparatlarının yaradılmasıdır, onların yığılmasıdır, idarə etmə sisteminin qurulmasıdır, proqram təminatıdır, missiyaların yerinə yetirilməsidir və əlbəttə ki, öz gördükləri işin müəyyən dərəcədə bütün ictimaiyyətə çatdırılmasıdır. Yəni ki, münsiflər heyətinə və ümumiyyətlə bizlərə o işlərin görülməsi barədə hesabatlarıdır. Yəni, bu çox böyük bir işdir və biz bu işin təşkilatçılarına böyük minnətdarlığımızı bildiririk. Bu iş dekabr ayından başlayaraq bu müsabiqəyə biz hazırlıq aparmışıq. Fevral ayında artıq son komandaların seçimi aparılıb. 30-a qədər komanda olub, onlardan 20 komanda seçildi. Bir komanda müsabiqədə təəssüf ki, iştirak edə bilmədi müəyyən səbəblərdən görə. 19 komanda iştirak edir və bu gün də qaliblər yəqin ki, bu bir neçə gün ərzində müəyyənləşəcəkdir.
Çox sağ olun, təşəkkür edirəm ədalət müəllim, ətraflı məlumat verdiyiniz üçün. Bəli, bizim bu sahada müsabiqə hələ də davam edir. Artıq komandaların bəziləri belə deyək, hazırladığı puallar, o müxtəlif tapşırıqları icra etmək üçün artıq havaya qalxıblar və müsabiqə də təbii olaraq davam edir. Bizim müsabiqədən çəkilişlərimiz də davam edəcək və biz növbəti buraxılışımızda o iştirakçıların təəssüratlarını da öyrənməyə çalışacağıq. Bizim isə bu sahada çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdədir. Neftullah, sizə və müsahibinizə ətraflı məlumata görə təşəkkür edirik. Davam edirik. ADA Universiteti nəzdində fəaliyyət göstərən ADA Məktəbində Birləşmiş Millətlər Təşkilatı modeli konferansı keçirilir. Universitetin akademik işlər üzrə prorektoru Vəfa Qazdal bildirib ki, ADA Məktəbi əməkdaşlığa, birgə fəaliyyətə önəm verir. Bu formatda beynəlxalq tədbirlər şagirdlərin bilik və bacarıqlarını inkişaf etdirir. Qeyd edilib ki, gələcəkdə belə tədbirlərin sayı artırılacaq. BMT-nin Uşaq Fondunun Azərbaycandakı nümayəndəliyi rəhbərinin köməkçisi William Əbi Abdullah isə vurğulayıb ki, belə tədbirlər məktəblilərin BMT-nin fəaliyyəti barədə məlumatını artırır. UNICEF rəsmisi dünya üzrə 2020-21-ci illərdə savadlılıq göstəricisinin artığını da qeyd edib. İki günlük konfransda məktəblər zərərli maddələrin dövriyyəsi, korrupsiya, miqrantların və onların ailələrinin müdafiəsi və digər qlobal təxirə salınmaz məsələlər ətrafında müzakirələr aparacaq və qətnamələr qəbul edəcəklər. BMT modeli gənclər üçün özünü diplomat və səfir rollarında deməli, kəşf etmək, yeni bacarıqlar öyrənmək, ictimai münasibətlər sahəsini daha dərindən öyrənmək imkanı, yəni fürsəti yaradan bir təhsil növüdür, qeyri-formal təhsil növüdür. Tədbirimizdə 18 fərqli beynəlxalq və dövlət məktəblərindən 200-dən artıq şagird iştirak eləyir. Biz Birləşmiş Millətlər Təşkilatının 6 fərqli komitəsini modelimizə əlavə edərək diskussiyalar aparırıq. Bugün ikinci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçirilir. İmtahanda 23 minə yaxın abituriyent iştirak edir. Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Axstafa, Sumqayıt, Mingəçevir, Şəki, Bərdə, Göyçə, Kürdəmir, Şirvan, Sabirabad, Salyan, Lənkəran, Masallı və Xaçmazda təşkil olunan imtahan saat 11-də başlayıb. İmtahanların idarə olunmasına 189 ümumi imtahan rəhbəri, 544 imtahan rəhbəri, 4158 nəzarətçi müəllim, 503 buraxılış rejimi əməkdaşı, 189 bina nümayəndəsi ayrılıb. İmtahanlarda 60 nəfər fiziki məhdudiyyətdə abituriyent də iştirak edir. Bu abituriyentlərin rahat şəkildə imtahan verməsi üçün xüsusi şərait yaradılıb. Marşallar təlimdə. Söhbət Formula 1 Azərbaycan Grand Prix-si 2022 yarışlarına hazırlıq çərçivəsində Bakı Şəhər Halqası Əməliyyat Şirkəti nəzdindəki Bakı Marşal Klubunun üzvləri üçün fövqəladə hallarla bağlı təşkil olunan təlimlərdən gedir. Formula 1 yarışlarına hazırlıq çərçivəsində Bakı Marşal Klubu tərəfindən xüsusi marşallara təlimlər keçirilir. Burada olan marşallar yanğın zamanı hansı təlimlər və hansı tədbirlər görülməlidir bizə burada nümayiş etdirirlər. Xüsusi ixtisaslı təlim tədris heyət tərəfindən tədbir iştirakçılarına fövqəladə hallarla bağlı təqdimatlar edilib. Bütün dünya birinci növbədə də biz özümüz marağı və baxımlı yarış gözləyirik. Marağı yarış həm də ki təhlükəli yarış deməkdir. Ona görə də bizim əsas məqsədimiz bu təhlükəni düzgün və sağlam şəkildə idarə etməkdir. Təlimlər yarışlar zamanı baş verə biləcək fövqəladə hallarda qarşılıqlı fəaliyyət planlarının reallığının yoxlanılması, yanğınların qarşısının alınması və nəticələrin çevik şəkildə aradan qaldırılmasında marşalların peşəkarlığının artırılmasına xidmət edir. Əl məsafəsində çünki təzyiq vurub ata bilər, özümüzə xəsarət yetirə bilərik. Onun üçün məsafə saxlayırıq və test elədik. Hal-hazırda praktiki hissə gedir. Birinci, yəni günün birinci yarısı bizə nəzər hissə idi. Yəni fire marşalları biz öyrədirdik. Necə yəni yağı söndürmə banlardan istifadə eləmək lazımdır və hansı bir, yəni formula bir vaxtı hansı bir yanğınlar olur. Qırağların ör üstünə bir dənə Nəzəri və praktik hissələrdən ibarət bu təlimlərdə ümumilikdə 190 marşal iştirak edib. Elmin İbadov, Fərəc Babayi, ASTV Xəbər. Hörmətli tamaşaçılar, ASTV Xəbərdən bu saata bu qədər. Azərbaycan televiziyasının efirini Qazan Manqal verilişi davam etdirəcək. Bizi izləyin, görüşənə qədər.